Meyxanaçı Elçin Alatavalı ağır xəstəlikdən sonra vəfat edib. Bu barədə sosial şəbəkələrdə məlumat yayılıb. Qeyd edək ki, Elçin Alatavalı vaxtilə ən hazır cavab meyxanaçı kimi tanınıb, lakin o sonralar efirlərə çıxmayıb. Sumqayıt Tibb Mərkəzinin direktoru Səkinə Sadıxova vəzifəsindən azad edilib. Unikalın əldə etdiyi məlumata görə, bununla bağlı tibbi ərazi bölmələrini idarə etmə birliyinin icraçı direktoru Vüqar Qurbanov əmr imzalayıb. Hələlik onun yerinə təyinat yoxdur. Xəbəri Sumqayıt Tibb Mərkəzindən təsdiqləyiblər.